Salam, hörmətli tamaşaçılar. Efirdə hüquq işığında verilişinin növbəti buraxılışıdır. Azərbaycan Konstitusiyasının 61-ci maddəsinə görə hər kəsin keyfiyyətli müdafiə olunmaq hüququ vardır. Lazım gəldikdə, bu hüquq dövlət hesabına vətəndaşlara ödənişsiz göstərilməlidir. Amma bugün insanların müdafiə hüququ ilə bağlı bir mənalı fikir yoxdur. Məhkəmə prosesləri göstərir ki, bəzən hətta məhkəmənin özündə belə müdafiə olunmaqda çətinlik yaşanır. Bu dəfəki verilişimizdə biz vətəndaşların müdafiə hüququnun reallaşması məsələsini müzakirə edəcəyik. Verilişimizin qonağı vəkil Fariz Namazlıdır. Xoş gəlmişsiniz Fariz mənim. Xoş gəldik. Fariz mənim, mütəmadi olaraq məhkəmə proseslərinə çıxırsınız və Konstitusiyanın 61-ci maddəsi nə dərəcədə təmin olunur? Ümumiyyətlə, vəkillər həm dövlət hesablı işlərə çıxırlar, həmçinin müqavilə əsasında işlərə çıxırlar. Dövlət hesablı işlərə çıxan vəkillərin yəni xidmət haqqı qanunvericilikdə nəzərdə tutulub və bu, Nazirlər Kabinetinin müvafiq qərarı ilə 1 saatı 2 manat təşkil edir. Təbii ki, bu məbləğ çox aşağı məbləğdir və buna görə də dövlət hesablı işə çıxan vəkillərin apardığı işin keyfiyyəti yüksək deyil. Amma müqavilə əsasında işə çıxan vəkillər təbii ki, o qonorar əsasında müəyyənləşir, yəni xidmətin haqqı müəyyən olunur və bu tərəflər arasında müstəqil olaraq müəyyənləşdirilir və onun apardığı işin keyfiyyəti dövlət hesablı işə çıxan vəkilin xidmətindən daha yuxarıdır. Ona görə də bu iki fərqli istiqamətdə, yəni vəkilin xidmətini fərqləndirmək lazımdır və bu da, yəni qeyd etdiyim kimi, müqavilə əsasında işə çıxan vəkillərin xidmət apardığı işin keyfiyyəti daha yuxarıdır. Vəkillərin məhkəmədə qaldırdıqları vəsadətin təmin olunması, müdafiə etdikləri şəxslə görüşlər və müdafiə imkanları nə dərəcədə təmin olunur? Yəni vəkillər, yəni daha çox cinayət işlərini biz götürək. Cinayət işlərində bir qədər problemlər mövcuddur. Yəni vəkillər, yəni onların qaldırdığı vəsadətlər təmin olunmur və daha çox məhkəmə dövlət damsının mövqeyindən çıxış edir. Əgər dövlət damsı hansısa vəsadəti təmin olmasını istəmirsə və təbii ki, məhkəmə də həmin vəsadəti təmin etmir. Və vəkillərin qaldırdığı çoxsaylı vəsadətlər əgər dövlət damsının mövqeyindən asılı olaraq məhkəmə tərəfindən təmin olunur və ya olunmur. Fariz mən, bu qanunvericiliyin problemidir, yoxsa praktikada məhz o siyasi mühitin yaratdığı problemlərdir? Bu daha çox praktikanın yaratdığı problemlərdir. Çünki qanunvericilikdə hər bir tərəf müstəqildir və insanda tərəflərin bərabərlik prinsipi qanunvericilikdə nəzərə tutulur və məhkəmə bu tərəflərin bərabərlik prinsipini gözləməlidir. Amma təəssüf ki, məhkəmə praktikasında tamam fərqli mənzərələr ortaya çıxır. Yəni dövlət damsının diktəsi ilə proses aparılır və hətta qeyd edim ki, məsələn, işin sonunda dövlət damsı, məsələn, təqsirləndirilən şəxsə hansı cəza istəyirsə, adətən məhkəmə onun təklif etdiyi cəzadan 6 ay və ya 1 il aşağı cəza təyin edir və tutaq ki, dövlət damsı məsələn 10 il cəza təqsirləndirilən şəxsə istəyibsə və məhkəmə məsələn 8 il cəza veribsə, bu halda dövlət damsı apellyasiya prosesi verir və təəssüflər olsun ki, apellyasiya məhkəmələrdə həmin prosesi təmin edir, cəzanı yuxarı qaldırırlar. Son dönəmlər xüsusən siyasi işlərə çıxan vəkillərə qarşı müəyyən təzyiqlərin olmasına şahid oluruq. Xalid Bağırovun məhkəmə vəkillər kollegiyasından uzaqlaşdırılmasından sonra indi Yasin İmanovla bağlı müəyyən problemlərin yaşandığı bildirilir. Bunların səbəblərini nədə görürsünüz? Nə ilə bağlıdır vəkillərə qarşı bu kampaniyalar? Bu daha çox siyasi işlərə çıxan vəkillərə aiddir. Həmin işlərdə də yəni eyni problemlər mövcuddur. Yenə də məhkəmələr dövlət damsının diktəsi ilə oturub durur və yuxarıdan verilən sifariş əsasında qərar çıxardırlar. Və son illər siyasi işlərin sayı daha çox olduğundan və siyasi məhbusların sayı daha çox olduğundan təbii ki, vəkillər də azdır, yəni bu işlərə çıxan vəkillər. Ona görə də o vəkillərin yəni məhkəmədə artıq onların davranışına xüsusi diqqət yetirilir. Məsələn, onun hansısa bir dediyi cümləni məhkəmə əsas götürür vəkillər kollegiyasına məktub göndərir ki, bu vəkil peşə etiqasını pozub. Halbuki belə bir hallar baş vermir. Sadəcə vəkil öz müdafiə etdiyi şəxsin hüquqlarını müdafiə edir və hətta məhkəmələr də bilir ki, bu işlər sifariş əsasındadır və həmin şəxslərin heç bir sübutu yoxdur və ortada sübut olmadığı təqdirdə onlara qarşı
ittiham hökmü çıxardılar və vəkillər də bu pozuntuların, yəni aradan qaldırılması üçün çoxsaylı vəsaitlər verir, vəsaitlər təmin olunmur və eyni zamanda hansısa bir məhkəmədə bildirdiyi, məsələn, Xalid Bağırov və Yalçın İmanov, yəni sırf məhkəmə prosesindən hakimin davranışına irəli gələn məsələlərə öz qiymətini verir və o hansısa formada öz fikrini çatdırır və məhkəmə də bunu əsas götürür, kollegiyaya şikayətlər edir və bunun da məqsədi əsas etibarən ondan ibarət ki, məhkəmələr, ümumiyyətlə, yəni dövlət qurumları bu cür işlərə çıxan vəkillərin sayını azaltmaq, yəni azaltmağa çalışırlar. İstəmirlər ki, yəni bu siyasi işlərə çıxan vəkillər olsun və onların sayı daha aşağı olsun ki, həmin şəxsə keyfiyyətli hüquqi yardımdan məhrum olsunlar. Fazil müəllim, bu vəkillər kollegiyası üzvlüyündən uzaqlaşdırmaq yeganə həll variantıdır? Yoxsa buna qədər hansısa töhmət və yaxud başqa formada cəzalandırma növləri var, mövcuddur? Məsələn, vəkillər barəsində hansısa bir şikayət vəkillər kollegiyasına daxil olursa, kollegiyanın intizam icraatı başlanılır vəkillər haqqında. Və intizam tədbirləri sırasında irad, töhmət və ya müəyyən müddətə, yəni bir ilə qədər müddətə vəkilin fəaliyyətini dayandırmaq mümkündür və eyni zamanda bu tədbirlərdən əlavə vəkilin vəkil kollegiyasından çıxarılması üçün məhkəməyə müraciət olunur kollegiya tərəfindən. Yəni, məsələn, konkret olaraq Xalid Bağırovu misal götürsə, Xalid Bağırovun məsələn, məhkəmədə dediyi bir sözə görə onun kollegiyanın çıxarılması düzgün deyildi. Ən azından, əgər orada hansısa bir yəni vəkilin söylədiyi fikirlərdə hansısa bir tutaq təkramiz bir ifadələr var idisə, ona ən azından irad tutula bilərdi və ya töhmət verilə bilərdi. Amma onun kollegiyadan çıxarılması düzgün deyildi və bu da onu göstərir ki, yəni ona qarşı ayrı seçkilik olub və sifariş əsasında bu baş verib. Yəni kollegiya normalda yəni vəkillərin tərəfində durmalıdır. Çünki məhkəmələr yəni vəkillərin hüquqları həm öz hüquqları pozulur, bəzən olur ki, məhkəmələr hakimlər vəkillərə qarşı yəni həm ayrı seçkilik edirlər, dövlət damsının dediyi ilə iş görürlər. Ona görə də yəni tutaq ki, vəkil məsələn kollegiyaya şikayət verərsə, bu şikayət də yəni o dərəcədə baxılmır və kollegiya vəkilin tərəfində durmur. Əslində kollegiya vəkilin tərəfində dursa, o zaman hakimlər də vəkillər haqqında intizam icraatının başlanması ilə bağlı məktublar göndərməz ki, biləcəklər ki, yəni kollegiya bu şikayətləri nəzərə almayacaq, amma təəssüf ki, vəkillər kollegiyası da vəkilin tərəfində durmadığından yəni bu cür hallar tədricən artır. Bu kollegiyanın müstəqil olmamasına dəlalət edir, yoxsa ortada başqa amillər var? Yəni qanunvericiliyə görə vəkillər kollegiyası müstəqildir, amma müəyyən dərəcədə dövlətdən də asılıdır, çünki ona müəyyən maliyyə mənbələri dövlət tərəfindən də maliyyə ayrılır, amma ümumilikdə vəkillər kollegiyası vəkillərin üzvlük haqqından maliyyələşir, amma kollegiyanın özü təbii ki, qanunvericilikdə yəni müstəqil olsa da mahiyyət etibarilə bir növ asılı vəziyyətdədir. Ona görə də yəni qeyd etdiyim kimi onun bəzi məsələn vəkillərə qarşı ayrı seçkilik formalı olur. Buna misal olaraq göstərim ki, məsələn müəyyən bir tədbirlər olur ki, tutaq ki, vəkillər kollegiyası tərəfindən və ya Ədliyyə Nazirliyi tərəfindən təlimlər təşkil olunur. Həmin təlimlərə siyasi işə çıxan vəkillər çağırılmır. Fazil müəllim, bir tərəfdən biz şikayətlənirik ki, Azərbaycanda vəkillər çatışmır, vəkillərin sayı azdır. Digər tərəfdən tanınmış vəkillər və keyfiyyətli müdafiə edə bilən vəkillər kollegiyadan uzaqlaşdırılır. Yəni, bu paradoksu nə ilə izah etmək olar? İndi hazırda ölkədə təxminən 1000-ə yaxın vəkil var və aprel ayından sonra yeni kollegiyaya qəbul başlayacaq. Təbii ki, 9 milyon əhali üçün 1000 vəkil çox aşağı rəqəmdir və bu vəkillərdən də haradasa 10-15 nəfər müəyyən bir siyasi işlərə çıxır. Qalan vəkillər bu işlərə çıxmaqdan imtina edir, ya ehtiyat edirlər. Yəni, onlar da digər kollegiyadan çıxan vəkillərin, yəni Xalid Bağırovun və ya digər vəkil, məsələn, əvvəllər olub, Namizə Səfərov çıxarılıb, Aslan İsmailov çıxarılıb və digər vəkillər çıxarılıb.
O vəkillərə baxır və onlar da ehtiyat edirlər ki, yəni onlar barəsində hansısa intizam icraatı başlaya bilər. Ona görə də bu cür işlərə həmin vəkillə çıxmaq istəmir və siyasi şəxs vəkillər də sayı azaldıqca, onlar kollegiyadan çıxarıldıqca təbii ki, hüquqi yardımın səviyyəsi də aşağı düşür. Çünki onları artıq müdafiə edən vəkillər olmur. Yəni bu da nəticədə vətəndaşların hüquqlarının təmin olunmamasına gətirib çıxarır. Əvvəllər bəzi rayonlarda, xüsusən Ucqar Dağ rayonlarında, məsələn Lerikdə deyilirdi və Naxçıvan Muxtar Respublikası ərazisində vəkillərin sayının daha az olduğu və bəzi rayonlarda ümumiyyətlə vəkilin olmadığı bildirilirdi. Hansısa iş olanda qonşu rayonlardan vəkil dəvət edirdilər. Bu hallar qalır yenə yoxsa bu problem həllini tapıb? Var, bəli. Məsələn Naxçıvanda mən bildiyim qədərlə 5 vəkil var. Onlardan 3-ü Bakıdadır və o boyda Naxçıvan üçün 2 vəkil çox aşağı səviyyədədir və elə rayonlar var ki, məsələn orada demək olar ki, vəkil yoxdur və ya bir vəkil var. Məsələn Neftçala ərazisində cəmi bir vəkil fəaliyyət göstərir və o da digər rayonlara təhkim olunur. Təbii ki, bir vəkil üçün həmin ərazidə başqa bütün cinayət işlərini aparmaq çox çətindir və bu da nəticədə işin keyfiyyətinə də təsir göstərir və əksər vəkillər, yəni əksəriyyəti Bakıda fəaliyyət göstərir, rayonlarda fəaliyyət göstərmək istəmirlər. Nə ilə bağlıdır bu xaric mənim? Bu, çox güman ki, onların daha çox gəlir əldə etməsindən bağlı ola bilər. Dövlət hesabına vəkillərə ödənilən vəsaitin artırılmasından bağlı tez-tez fikirlər səsləndirilir və bildiyim qədər hətta bir neçə dəfə müraciət olunub Nazirlər Kabinetinə və yuxarı orqanlara. Ötən il də bildirilirdi ki, bu vəsaitin artırılması gözlənilir. Nə qədər vəkilə vəsait verilsə, əmək haqqı verilsə, bayaq qeyd etdiyiniz o keyfiyyətli müdafiəyə nail olmaq olar? Bu, məsələn, bizdə bayaq qeyd elədiyim kimi 2 manat nəzərə tutulub vəkillərin saatına. Bu, təəssüf ki, bu saat ancaq götürülür məhkəmə iclasında iştirak etdiyi vaxtlara, amma vəkilin işlə tanış olması, hansısa bir vəsaitlər, şikayətlər yazması və ya ehtiyac olarsa müdafiə etdiyi şəxslə gedib təcrixanada görüşməsi həmin bu müddətlər bu vaxt müddətə daxil edilmir. Ona görə də dövlət hesabı çıxan vəkillər demək olar ki, vəsaitlər yazmır və ya müdafiə etdiyi şəxsini görüşmür. Çünki bilir ki, onun o çəkdiyi əziyyət dövlət tərəfindən qiymətləndirilməyəcək. Sadəcə məhkəmə iclasında tutaq ki, 4 saat, 5 saat iştirak edibsə, cəmsi 10 manat ona dövlət hesablı pul yazılacaq. Ona görə də yəni, bu cür işlərə çıxan vəkillər işin aparılmasını, keyfiyyəti aparılmasına o dərəcədə maraqlı deyirlər. Məsələn, Rusiyada dövlət hesablı çıxan vəkillər üçün xüsusi kriteriyalar müəyyən olunub, yəni məbləğlər müəyyən olunub ki, bu məbləğlər də sizlə bölüşdürülüb. Məsələn, birinci instansiyaya çıxan vəkillər üçün konkret məbləğ müəyyən olunur və ya apellyasiya məhkəməsinə çıxan, ali məhkəmə və ya cinayət işinə, mülki işə çıxan vəkillər və ya eyni zamanda şikayətlərin yazılması üçün ayrıca məbləğlər müəyyən olunur. Bu da həmin vəkillərin daha yaxşı işləməsinə və işi daha keyfiyyətli aparmasına təsir eləyir. Amma Azərbaycanda bu məsələ hələ tam yəni öz həllini tapmayıb, sadəcə saat hesablı 2 manat müəyyən olunub ki, bunun da verilməsi çox gecikdirilir. Yəni vaxtını tutaq ki, may-iyun ayında məsələn hansısa bir vəkil dövlət hesabı işə çıxırsa, işi yekunlaşıb, yəni həmin pulun alınması ilə bağlı müvafiq icra hakimiyyətinə məktub göndərilir, həmin məbləğ təxminən 7-8 aydan sonra daxil olur. Bu məbləğin miqdarı nə qədər olmalıdır ki, keyfiyyətli hüquqi yardım göstərilsin? Yəni təxmini bir fikir varmı vəkillər arasında? Yox, konkret yəni məbləğ o təbii ki, işin özünün aparılma müddətindən asılıdır. Məsələn, elə iş var ki, bir ildə davam edir. Çünki cinayət işlərində, yəni işin məhkəmədə baxılması müddəti nəzərdə tutulmuyor. Bu bir ildə davam edə bilər, 5 ildə davam edə bilər. Yəni normal bir məbləğ olmalıdır. Konkret bir məbləğ təbii ki, biraz söyləmək çətindir, amma ən azından qeyd etdiyim kimi vəkilin həmin məhkəməyə gedib gəlməsi, yəni həmin vaxt da nəzərə alınmalıdır və ya onun şikayətləri yazması vaxtıdır. Yəni bütün bu hallar nəzərə alınsa, o zaman düşünürəm ki, hüquqi yardımın da keyfiyyətli olmasına səbəb olar. Fərz mənim, ölkəmizdə hüquqşünaslar daha çox müstəntiq və yaxud məhkəmə orqanlarında işləməyə maraq göstərir, nəinki vəkillik. Bunun səbəbini nədə görürsünüz? Yəni, vəkil olmaq istəyənlərin sayı niyə bu qədər azdır? Halbuki həmişə deyirlər ki, vəkillik daha şərəfli peşədir, çünki ən azı insanları müdafiə edəcək. Onların həm dövlət işində işləməsi, həm gələcəkdə pensiya təminatı da daha yuxarıdır. Eyni zamanda vəkilin qanırları
qonorarından təxminən 40%-ə yaxın müəyyən ödənişlər tutulur, vergi və digər sosial ödənişlər, amma prokurorluqda, polis idarələrində müstəntiq işləyənlərdə, yəni o dərəcədə məbləğ tutulmur. Məsələn, vəkillər məsələn 22% qonorarının 22%-ni dövlət sosial sığorta ödənişləri eləyir, amma prokurorlar 3%-ni edir və gələcəkdə onlar pensiyaya çıxdığı təqdirdə 80% yaxın pensiya ala bilər, amma vəkillərdə tamam fərqlidir. Eyni zamanda həm müstəntiq işləmək müəyyən insanlar var ki, o sahəyə daha çox meyillidir, amma vəkil işləmək istəmir. Həm içində ölkədə vəkilliyin ciddi problemlərini görürlər. Yəni həm məhkəmə proseslərində yəni görünür ki, vəkilin demək olar ki, vəsaitləri təmin olunmur və məhkəmələr dövlət damcıları məhkəmədə daha hökmran, daha üstün mövqe sərgiləyir. O baxımdan əksər insanlar da yəni gedib müstəntiq və ya prokuror vəzifəsində çalışmağa yəni meyl edirlər. Vəkilliyin hörmətini cəmiyyətdə qaldırmaq üçün, bu sahəyə insanların gəlməsini daha reallaşdırmaq üçün hansı tədbirlər görülməlidir? Nə kimi tədbirlər görülməsini zəruri hesab edirsiniz? Daha çox yəni qanunvericilikdə demək olar ki, elə bir ciddi problem yoxdur. Sadəcə praktikada bir qədər vəziyyət acınacaqlıdır. Bu da insanların yəni düşüncəsini dəyişdirmək lazımdır ki, insan hansısa bir problem ortaya çıxanda dərhal vəkilə və problem ortaya çıxmamışdan hansısa addım atırlarsa, yəni insanlar var ki, məsələn ev almaq istəyir, o müqaviləni tutaq aparır vəkillə məsləhətləşmirlər, amma müqavilə bağlayır, məsələn ev alır, sonra hansısa bir problem ortaya çıxanda daha çox pul xərcləyirlər, amma daha əvvəldən atdığı addımı vəkillə məsləhətləşsələr, onunla müzakirə aparsalar, gələcəkdə hər hansı bir problem olmaz. Yəni bu sahədə insanlar başa düşməlidir ki, onlar yəni hər hansı bir hüquqi addım atmaq istəyirlərsə, mütləq vəkillə məsləhətləşməlidirlər. Elə işlər var ki, o gələcəkdə onlar üçün daha çox problemə səbəb ola bilər və daha çox maddi xərc çəkəcəklər. Ona görə bu halların qarşısını almaq üçün əvvəlcədən elə vəkillə məsləhətləşib, onunla müzakirə aparıb, müəyyən işlərini müzakirə edə bilərlər ki, gələcəkdə hər hansı bir problem yaranmasın. Daha sonra yenə qeyd etdiyim kimi, insanların təfəkkürü dəyişməlidir ki, vəkil sadəcə məhkəmədə və ya cinayət işində ortaya çıxmır, o insanların hansısa bir hüquq probleminin həllinə kömək eləyir. Yəni bu sırf ailə məsələləri ola bilər və ya hansısa bir əmlak aldıqda, daşınmaz əmlak aldıqda onların köməyinə istifadə eləmək olar. Ona görə də yəni insanlara o tövsiyə eləmək lazımdır ki, hansısa bir addım atanda mütləq vəkillə məsləhətləşsinlər. Dövlətin görməli olduğu tədbirlər hansılardır? Dövlət bu sahədə nə işlər görməlidir? Dövlət əslində vəkilin fəaliyyətinə qarışmalı deyil. Çünki yəni vəkillər kollegiyasının daxildir. Azərbaycanda bir vəkillər kollegiyası var və vəkillər kollegiyası müstəqildir və dövlət ona əslində qarışmalı deyil və vəkilin fəaliyyətinə hər hansı bir formada müdaxilə etməlidir. Yəni bu istər maliyyə məsələsində olsun və istər başqa formada. Yəni onun üçün dövlət o vəkilliyin probleminin aradan qaldırılması üçün düşünürəm ki, hər hansı bir addım atmalı deyil. Çünki tutaq ki, vəkillər üçün hansısa bir bina təhvil verirsə, təbii ki, o zaman vəkillər də asılı vəziyyətə düşür dövlətdən. Ona görə onların fəaliyyəti üçün yəni dövlət qarışmalı deyil. Kollegiyanın imkanlarla bağlı bir sualımız var idi. Bu yaxınlarda biz kollegiyaya bir suallar göndərirdik və onlardan e-mail ünvanı istədik. Bildirildi ki, e-mail ünvanı işlətmirlər, faks nömrəsi yoxdur. Biz suallarımızı ancaq poçta göndərə bilərik və biz poçtla sualları ünvanladıq. Bizə cavab da bir ay sonra yenə poçtla verildi. Yəni bu yeniliyə bu qədər mi kollegiya qapalıdır, yoxsa sadəcə praktikada rast gəlinən bir problemdir bu? Vəkillər kollegiyasının binası da, yəni yerləşdiyi ərazi də köhnədir. Köhnə bir binadır. Və vəkillərin təxminən yəni 1000-ə yaxın vəkil var və hər vəkil üzvlük haqqı təxminən 42 manat üzvlük haqqı ödəyir. Həmin üzvlük haqqlarından onlar daha yaxşı, yəni maddi təminat daha yaxşı gücləndirmək olar. Həm bunu müasir texniki avadanlıqlar almaq mümkündür. Amma həmin məbləğlərin hansı istiqamətdə xərclənməsi ilə bağlı yəni düşünmürəm ki, hansısa bir açıqlamalar olsun ki, yəni mətbuatda və ictimaiyyətdə ki, bu vəkillərin verdiyi üzvlük haqları hansı istiqamətdə xərclənilir.
Amma hesab edirəm ki, o vəkillərin o üzlü haqlarından kifayət qədər yaxşı, daha müasir texniki avadanlıqlar almaq olar. Həm kompüter avadanlıqları və ya başqa formada almaq olar. Fərid müəllim, sizin müdafiə etdiyiniz şəxslərlə görüş imkanları bundan bağlı soruşmaq istəyirdik. Yəni, kifayət qədər asandı mı sizin üçün bu görüş imkanları, yoxsa mətbuatda yazıldığı kimi çətinliklər daha ciddidir? Müəyyən çətinliklər var və bu da bizim müdafiə etdiyimiz şəxslərin yəni sosial statusuna asılıdır. Çünki elə insanlar var ki, biz onlarla görüşəndə ciddi yəni yoxlamalara məruz qalırıq. Baxmayaraq ki, qanun vəzifədə vəkillə müdafiə etdiyi şəxsin yazışmaları konfidensial xarakter daşıyır və bunlar heç bir halda senzuradan keçirilə bilməz. Amma təəssüf olsun ki, biz təzyiqxanalara daxil olarkən və ya cəlbəçmə müəssisəsinə daxil olarkən biz yəni cəlb seçmə müəssisəsinin rəhbərliyi və əməkdaşları tərəfindən yoxlanışa məruz qalırıq. Hətta bizim apardığımız hansısa bir şikayətlər və ya ərizələr, onlar cümlə-cümlə oxunur və daha sonra müəssisə daxilinə keçirməyə icazə verilir. Bu da qanunvericidə yəni nəzərdə tutulmuyub, amma həm cəlb seçmə müəssisələri, həm istintaq təzyiqxanalarında sırf yəni müəyyən bir şəxslərin sosial statusuna görə digərlərinə münasibətdə ciddi fərqlər qoyulur və ayrı seçkilər olur ki, yəni biz həm onların özləri yoxlanır. Bu ayrı seçkili ilə bağlı yuxarı orqanlara şikayətlər olurmu? Məsələn, sizin tərəfinizdə? Tərəfindən PNTSə xidmətə müraciət olmuşdu və hətta PNTSə xidmətdə rəhbərlik səviyyəsində görüşdə də olmuşam. Amma təəssüf ki, onlar da başa düşmək istəmədi ki, yəni vəkil yoxlanıla bilməz. Yəni təbii ki, yoxlaya bilərlər məni, amma mənim apardığım hansı bir yazışma varsa, hansı bir sənədlər varsa, o sənədlər senzuradan keçirilə bilməz. Məsələn, mən ingilis dilində sənədlər aparıramsa, onların təşəbbüsü bu Avropa məhkəməsinin sənədləridirsə, bunun səri keçirilməsinin qarşısını almaq düzgün deyil. O məsələ ilə bağlı PNTSə xidmətdə də müzakirələr apardıq və düşünürəm ki, bir müsbət həll olunacaq. Yer gəlmişkən, elə həmin ingilis dilində materialın keçirilməsi ilə bağlı problem biz də oxumuşduq və bildirilir ki, bunu siz tərcümə elətdirib, tərcümədən sonra verə bilərsiniz. Və bu da kifayət qədər həm vaxt tələb edir, həm maliyyə tələb edir. Belə problemin gələcəkdə olunması üçün təkliflər varmı? Nə kimi? Yəni, bu, əgər təzyiqxana rəhbərliyi və ya onun yuxarı orqanı, PNTSə xidmət, əgər bu məsələdə yəni yenə də müdaxilələr edirsə və bizim o həmin sənədlər içəri daxil olmamıza şərait yaratmırsa, bunun yeganə yolu məhkəmə müstərisində bu problemin həll olunmasıdır və tutaq ki, iş Avropa məhkəməsindədirsə, Avropa Konvensiyasının 34-cü maddəsində də yəni hökumət öhdəlik götürür ki, bu şikayətlərlə bağlı hər hansı bir maneçilik törətməsin. Və təbii ki, bizim apardığımız sənədlərin içəri keçirilməməsi də məhz 34-cü maddənin pozulusudur və bu əlavə yəni belə deyək, baş ağrısı yaradır. Ona görə də ya onlar bu sənədlərin içəri daxil olmasına şərait yaratmalıdırlar. Çünki onları mən tərcümə etdirməli deyiləm. Çünki bu rəsmi sənədlərdir və hətta ingilis dilini bilməyən adam da o sənədlərə baxanda blank formasında, yəni Avropa Məhkəməsinin blankı formasında və ya tutaq ki, Azərbaycan hökumətinin qeydləridir. Altından Azərbaycan hökumətinin Avropa Məhkəməsinin səlahiyyətli nümayəndəsinin imzası var. Yəni ingilis dilini bilməyən adam da o sənədlərə baxsa, biləcək ki, bu sənədlər hardan gəlib. Ona görə yəni o sənədlərin tərcümə olunması əlavə vaxt itkisi və pul itkisidir. Yəni yenə dediyim kimi, əgər bu problem yəni həll olunmasa, bunun yeganə həll variantı ancaq məhkəmə yolu ilədir. Bayaq dediyiniz son sualımız, bayaq dediyiniz o siyasi işlərdə keyfiyyətli müdafiəyə nail olmaq üçün və sizin qanunvericiliyin qaydasında tam keyfiyyətli müdafiə hüququ göstərmək üçün hansı təklifləriniz var və nələri təklif edərdiniz? Yəni, ən əsası vəkillərə qarşı ayrı seçkilik edilməməlidir və tərəflərin məhkəmə iclasında bərabərlik prinsipi qorunmalıdır. Məsələn, azıcık götürək, məsələn, bir məhkəmə işində məhkəmədə təxminən 39-a yaxın vəsadət verdik və cəmi bir vəsadət təmin olundu ki, həmin vəsadətinə təmin olmasına dövlət tamısı etiraz etmədi və məhkəmə ondan sonra həmin etirazı vəsadəti təmin etdi. Ona görə də yəni tərəflərin bərabərliyi prinsipi məhkəmədə qorunmalıdır, ayrı seçkiliyə son qoyulmalıdır. Ən azından belə deyək, bizim rahat fəaliyyət göstərməyimizə şərait imkan yaratmalıdır ki, biz yəni rahat fəaliyyət göstərək və bizim bu fəaliyyətimizə müdaxilə etməsinlər. Təşəkkür edirəm, çox sağ olun verilişimizə qatıldığınız üçün.
Hörmətli tamaşaçılar, hüquq işığında verilişinin növbəti buraxılışı sona çatır. Bu dəfə biz müdafiə hüququndan bağlı məsələni müzakirə etdik. Verilişimizdə də vurgulandığı kimi keyfiyyətli müdafiənin göstərilməsi üçün həm də məhkəmələrin müstəqil olması gərəkir. Əgər məhkəmə müstəqil olarsa və hər iki tərəfə, həm ittiham, həm müdafiə tərəfinə sadəcə çəkişmək üçün şərait yaradılarsa, düşünürəm ki, o zaman həm də vəkilliyə gələn insanların sayı çox olacaq. Çünki ən azından müdafiə etmək, ittiham etməkdən daha yaxşıdır, daha şərəflidir və insanlar bu sahəyə maraq göstərəcək. Sağ olun, növbəti verilişlərdə görüşənədək.